ailə başçısını itirməyə görə sosial müavinətin təyin edilməsi ilə qədər istisna hal müəyyənləşdirilib. Baku WS xəbər verir ki, bu, Prezident İlham Əliyevin bugün təsdiqlədiyi sosial müavinətlər haqqında və əmək pensiyaları haqqında qanunlara edilən dəyişikliklərdə əksini tapıb. Əmək pensiyaları haqqında qanuna edilən dəyişikliyə əsasən, ailə başçısını itirməyə görə hesablanmış əmək pensiyasının sığorta hissəsinin onlardan hər birinə düşən məbləği, sosial müavinətlər haqqında qanunu ilə müəyyən edilmiş ailə başçısını itirməyə görə sosial müavinətlərin məbləğindən az olduqda, əmək qabiliyyəti olmayan ailə üzvlərinin hər biri ailə başçısını itirməyə görə pensiya əvəzinə ailə başçısını itirməyə görə sosial müavinət alma hüququna malik olacaq. Sosial müavinətlər haqqında qanuna edilən dəyişiklikdə əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklə əlaqədardır. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişiklikdə nəzərə tutulan həmin şəxslərə ailə başçısını itirməyə görə sosial müavinətin 2020-ci il yanvarın 1-dən əvvəlki dövr üçün təyin edilməsinə, yenidən hesablanmasına yol verilməyəcək. Bu müddəyə gələn il yanvarın 1-dən qüvvəyə minəcək. Qeyd edək ki, yaşa görə əmək pensiyası alma hüququ verən yaş həddinin artırılması nəticəsində ümumi və güzəşli şərtlərlə yaşa görə əmək pensiyası və sosial müavinət alma hüququ verən yaşlar arasında ciddi uyğunsuzluq yaranıb və bu uyğunsuzluqların aradan qaldırılması zəruratı yaranıb. Sosial müavinətlər haqqında qanuna edilən dəyişikliklər məhz ailənin maddi durumunun yaxşılaşması məqsədi ilə ona ailə başçısını itirməyə görə pensiya və ya sosial müavinət seçmə hüququnun verilməsi məqsədi daşıyır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamenti hava şəraitinin dəyişəcəyi ilə bağlı xəbərdarlıq edib. Nazirlikdən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında yanvarın 23-də güclü cənub-qərb küləyi əsəcək, yanvarın 24-də güclü şimal-qərb küləyi ilə əvəz olunacaq. Yanvarın 24-dən 25-i səhərədək hava şəraitinin yağıntılı olacağı gözlənilir. Arabir intensivləşəcəyi, 24-də axşam 25-nə keçən gecə bəzi yerlərdə yağışın sulu qara keçəcəyi ehtimalı var. Yanvarın 24-də havanın temperaturu ötən günlərlə müqayisədə 4-6 dərəcə aşağı inəcək, 0-3 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında yanvarın 23-ü axşamdan 25-i səhərədək hava şəraitinin kəskin dəyişəcəyi, qeyri-sabit keçəcəyi gözlənilir. Arabir yağıntılı olacağı, bəzi yerlərdə sulu qar, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensivləşəcəyi ehtimalı var. Yanvarın 23-də güclü cənub-qərb küləyi, 24-də güclü şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu ötən günlərlə müqayisədə 4-6 dərəcə aşağı inəcək. Dağlıq və dağətəyi rayonlarda yolların buz bağlayacağı ehtimalı var. "2019-cu ilin yanvar-noyabr aylarında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylıq nominal əmək haqqı 2018-ci ilin müvafiq dövrünə nisbətən 15,4% artaraq 623 manat 10 qəpik təşkil etmişdir. Marca xəbər verir ki, bu, Dövlət Statistika Komitəsinin aylıq hesabatında bildirilib. Qeyd edilib ki, əmək haqqı neft-qaz sektorunda 3059 manat 70 qəpik, qeyri-neft-qaz sektorunda 568 manat təşkil etmişdir. Dövlət müəssisələrində çalışan işçilərin əmək haqqları 5.16 manat 50 qəpik, özəl müəssisələrdə isə 759 manat 70 qəpik olmuşdur. İmkanlı insanların sağlam ömür müddəti kasıb insanlara nisbətən orta hesabla 9 il artıqdır. Fed.az xəbər verir ki, bu barədə Britaniya və Amerika Birləşmiş Ştatları alimlərinin tədqiqatında məlum olub. 10 il davam edən tədqiqatlarda həyat səviyyəsi, rifahalı, sağlamlıq və onun insanların həyatına təsiri araşdırılıb. Nəticədə məlum olub ki, 50 yaşdan sonra ən varlı kişilər orta hesabla daha 31 il yaşayırlar. Ən kasıb təbəqələrdə aid olanlarda isə kişinin ömrü 50 yaşdan sonra orta hesabla 22-23 il davam edir. İmkanlı qadınlar isə 50 yaşdan sonra orta hesabla daha 33 il yaşayırlar. Kasıb qadınlarda isə bu müddət 24-24,6 il arasındadır. Başqa sözlə, hər iki halda kasıb və varlılar arasındakı ömür müddəti fərqi 9 il təşkil edir. Müharibə əlillərinin 20 yanvar hadisələri zamanı əlil olanların 16 yaşına, ümumi təhsil məktəblərində təhsil alanlar 18 yaşına dək çatmamış uşaqlarına aylıq müavinət.
2018-ci ilin martın 1-dən sosial müavinətlərin məbləğinin artılması haqqında Azərbaycan Respublikası Prezidentinin 23 fevral 2018-ci il 3711 nömrəli sərəncamına əsasən 10% artırılaraq müavinət 15 manat məbləğində müəyyənləşdirilib. Tələb olunan sənədlər, müavinət, təqaüd və kompensasiyanın təyin olunması üçün şəxsin ailə vəziyyətini təsdiq edən sənəd, ailə tərkibi haqqında yerli icra hakimiyyəti başçısının inzibati ərazi dairələri üzrə və ya sahə inzibati ərazi dairələri üzrə nümayəndələrin arayışı, ərizə nümayəndə vasitəsilə təqdim edildikdə etibarnamə və ya qəyyum himayəçi olmasını təsdiq edən sənədin sürəti, müharibə ilə və ya 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərin Çernobıl qəzası nəticəsində 1-ci və 2-ci dərəcə əlilliyi müəyyən edilmiş yaxud vəfat etmiş valideynlərin uşaqlarına, habelə Çernobıl qəzası nəticələrinin aradan qaldırılması iştirakçılarının dispanser qeydiyyatında olan uşaqlarına 2018-ci ilin martın 1-dən sosial müavinətlərin məbləğinin artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 23 fevral 2018-ci il 3711 nömrəli sərəncamına əsasən 10% artırılaraq müavinət 15 manat məbləğində müəyyənləşdirilib. Tələb olunan sənədlər müavinət, təqaüd və kompensasiyanın təyin olunması üçün şəxsin ailə vəziyyətini təsdiq edən ailə tərkibi haqqında arayış, ərizə nümayəndə vasitəsilə təqdim edildikdə etibarnamə və ya qəyyum himayəçi olmasını təsdiq edən sənədin sürəti, Çernobıl Atom Elektrik Stansiyası qəzası nəticələrinin aradan qaldırılmasında iştirak edənlərin uşaqlarının dispanser qeydiyyatında olması barədə Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin idarələrarası ekspert şurasının rəyi. Ötən gündən etibarən mətbuatda kirayə üsulu ilə veriləcək evlərin siyasi və qiymətləri açıqlanıb. Bakı WS xəbər verir ki, kirayə mənzillərin qiyməti Bakının bütün ərazilərində 1850 manat ətrafında dəyişir. Əhalinin çoxdan gözlədiyi kirayə mənzil layihəsinin bu qiyməti olması ictimaiyyətdə bir mənalı qarşılanmayıb. Vətəndaşlar hesab edir ki, İpoteka Fondunun təklif etdiyi kirayə mənzil layihəsinin ilkin qiymətləri heç də uğurlu deyil. Məsələnin aktuallığını nəzərə alaraq ekspertə müraciət etmək və vətəndaşları məmnun edəcək çıxış yolları müəyyən etməyə çalışdıq. Əmlak Ekspert Mərkəzinin direktoru Ramil Osmanlı Baku WS-ə bildirib ki, müvafiq ərazilər üzrə orta bazar qiyməti orta kirayə qiymətlərindən çox da yüksək olmamalıdır. İpoteka fondundan da açıqlanıb ki, bu ilkin rəqəmlərdir. Bu rəqəmlər yəqin ki, dəyişiləcək. Eyni zamanda burada nəzərdən qaçırmaq lazım deyil ki, qeyd olunan rəqəmlər bütün zonlar üçündür. Hesab edirəm ki, bu hal da doğru deyil. Məsələn, Sumqayıt ilə Qara Qarayev neftçilər zonası oxşar ola bilməz. Bu mənada İpoteka fondu yəqin ki, ən qısa zamanda yekun mövqeyini açıqlayacaq. Bu məsələyə mənzilin 1 kvadrat metrinin dəyərinin formalaşması ilə yanaşmaq doğru deyil. Bizə vacib olan aylıq kirayə qiymətləridir. 2, 3, 4 otaqlı mənzillər üzrə analoji ərazilərin qiymət fərqləri isə məsələyə baxılmalıdır. Eyni zamanda bir məsələni nəzərə qaçırmaq lazım deyil ki, İpoteka fondunun müəyyən xərcləri də var. O xərclərə təmir işləri ilə yanaşı ipoteka istiqrazları üzrə illik faiz dərəcələri də daxildir. Çünki İpoteka fondu həmin mənzilləri yerləşdirdiyi istiqrazlardan daxil olunan gəlirlər hesabına alır. Həmin istiqrazlar illik 3%-ə yerləşdirildiyinə görə bu xərclər də mənzillərin qiymətində nəzərdə alınacaq. Lakin bütün hallarda müvafiq ərazilər üzrə orta bazar qiyməti orta kirayə qiymətlərindən çox da yüksək olmamalıdır. Misal üçün, ərazi üzrə Qara Qarayevdə 2 otaqlı mənzilin kirayə qiyməti 350-400 AZN təşkil edirsə, İpoteka fondunun təklif etdiyi rəqəm bundan 50-60 manat fərqlənə bilər. Daha 2 dəfə yox. Sözsüz ki, bu məsələlərdə əlçatanlıq məsələsi var ki, bu da azalır. Amma hər halda İpoteka fondunun son mövqeyini gözləməyə dəyər, deyə ekspert əlavə edib. Azərbaycanda posta haqqında qanuna dəyişikliklərlə bağlı təkliflər hazırlanaraq müvafiq dövlət qurumları ilə razılaşdırılıb. Məlumata görə əsas təkliflər ölkədə göstərilən universal post xidmətlərinin subsidiyalaşdırılmasının dayandırılması və tariflərin post operatorları tərəfindən sərbəst təyin olunmasından ibarətdir. Qeyd edək ki, ölkədə post xidmətlərinin tarifləri 2011-ci ildə qəbul olunub. Ötən müddət ərzində həm Azərbaycan manatı devalvasiyaya uğrayıb, həm də yanacağın qiyməti artıb. Lakin tariflər dəyişməz olaraq qalır. Əksər ölkələrdə isə post tariflərinə hər il baxılır
və müvafiq qərar qəbul edilir. Məsələn, əgər yanacağın qiyməti 10% artıbsa, o zaman bu birmənalı olaraq POTS tariflərinə də təsir edir.